Salam gənclər, imtahana saatlar qalmış hər birinizi xoş gördük. Bu gün sizinlə lift sualının izahına baxacağıq. Bu dimin kitabında buna 3-4 dənə sual var. İstədim ki, bunu sizlə paylaşım ki, birdən düşsə rahat həll edə biləsiniz. Bəs nədən ibarətdir bu məsələlər? Məsələn, 38-ci suala baxaq. Burada qeyd olunub ki, 15 mərtəbəli binanın yük liftinin 2 düyməsi işləyir. Bu düymələrdən birini sıxanda lift 3 mərtəbə yuxarı, digərini sıxanda isə 7 mərtəbə aşağı hərəkət edir. Komandaların icrası mümkün olmadıqda lift hərəkət eləmir. Yük liftdə birinci mərtəbədən ikinci mərtəbəyə mümkün olan ən qısa müddətdə qaldırılıbsa, onun hansı mərtəbədə dayanandan dərhal öncə yuxarı yoxsa aşağı istiqamət hərəkət etmək mümkün deyil. Yaxşı olar, burada siz nəyə fikir verirsiniz? Birinci baxırsınız ki, bina neçə mərtəbədir? Məsələn, burada 15 mərtəbədir. Və sonra lift necə hərəkət edə bilir? Lift ya 3 mərtəbə yuxarı çıxır, ya da 7 mərtəbə aşağı düşür. Bizə də lazımdır ki, lifti biz birinci mərtəbədən ikinci mərtəbəyə çıxaraq. Yəni, bunlara fikir verməzdim ki, haradan hara çıxacaq, hansı formada çıxa bilərik, yəni necə hərəkət etmək olar. Ondan sonra necə başlayırsınız? Uşaqlar, lift heç vaxt 0-cı mərtəbədən başlamır. Yəni, burada da zaten özü verib, birinci mərtəbədən başlayırsınız. Birinci mərtəbədən başlayaq və bunun hərəkət ardıcılığına baxaq. Mən birinci mərtəbədən başladım və mənim də addımlarım ya 3 mərtəbə yuxarı çıxa bilərəm, ya da ki, 7 mərtəbə aşağı düşə bilərəm. 7 mərtəbə aşağı düşsəm, yəqin ki, 7 eləyəcəm də olmaz. Ona görə də 3 mərtəbə yuxarı çıxırıq. Yəni, birinci mərhələdə 3 mərtəbə yuxarı. Plus 3. Çıxdıq neçənci mərtəbəyə? 4-cü mərtəbəyə. Burada artıq fikirləşirəm ki, indi nə edə bilərəm? Yenə uşaqlar, aşağı düşmə ehtimalım yoxdur. Çünki aşağı düşsəm mənfiyə gedəcəm. O zaman 3 mərtəbədə yuxarı. 3 mərtəbədə yuxarı çıxdım. Çatdım 7-ci mərtəbəyə. Burada bəzəniz fikirləşə bilər ki, bəlkə 7 mərtəbə düşüm. 7 mərtəbə düşsən 0-a düşəcəksən. 0 yoxdur uşaqlar. Liftlər birinci mərtəbədən başlayır. Ona görə yuxarı davam edirik. 3 mərtəbə yuxarı çıxdıq. Plus 3. Çatdım mən 10-cu mərtəbə. 10-cu mərtəbə çatandan sonra artıq mənim burada 2 cür hərəkət formam var. Ya 3 mərtəbə yuxarı çıxa bilərəm, ya da 7 mərtəbə aşağı düşə bilərəm. Yəni burada artıq bunu şaxələndirmək lazımdır. Necə ki, karandaş sualı, burada da eyni sual. 3 mərtəbə yuxarı çıxsaz, çıxacaqsınız 13-cü mərtəbəyə. Yox, əgər 7 mərtəbə aşağı düşsəz, onunla 7-də çıxır, düşür 3-cü mərtəbəyə. Bəs buradan sonra nə edəcək? Uşaqlar, hər iki halda da eyni yerə qayıdırıq. Çünki 13-dən yuxarı çıxa bilməzsiniz. Maksimum 15 mərtəbədir. 3-də yuxarı çıxsaz olacaq 16. Məcbur aşağı düşməlisiniz. Neçə mərtəbə? 7 mərtəbə düşürsünüz aşağı. 13-dən 7-də çıxdınız, olur 6-cı mərtəbə. Həmçinin də 3-dən də ki, nə edə bilməzsiniz? 3-dən də aşağı düşə bilməzsiniz. Gələ buradan da məcbur yuxarı çıxasınız. Nə edirsiniz onda? Buradan da 3 mərtəbə yuxarı çıxırsınız, olur 6. Yəni 3-cü mərtəbədən aşağı düşmək olmur, 13-cü mərtəbədən yuxarı çıxmaq olmur. Birindən aşağı, birindən yuxarı çıxmarıq və hər ikisindən də 6-cı mərtəbəyə düşürük. 6-dan da aşağı düşə bilmərsiniz də, çünki 7 çıxanda mənfidir. Məcbur yuxarı çıxacağıq. 3 mərtəbədə yuxarı çıxdım, oldu 9-cu mərtəbə. Gedib biz hal-hazırda çıxmışıq 9-cu mərtəbədəyik. Və bizə nə deyirdi? Bizə deyir ki, 2-ci mərtəbəyə Anksa yolla. Bayaqda mənim 2-ci mərtəbəyə düşmə ehtimalım yoxdur. Amma 9-cu mərtəbədən 2-ci mərtəbə 7 mərtəbə aşağı düşsəm, buradan 7 mərtəbə çıxsam, düşürəm 2-ci mərtəbəyə. Deməli, ən qısa yol budur. Sadəcə bizdə problem harda oldu? Hər yerdə bilən ehtimalım var. 10-cu mərtəbədə bizə şaxələndi. 3 mərtəbə yuxarıda çıxa bilərdim, 7 mərtəbə aşağıda düşə bilərdim. Yəni burada versiya 2 dənədir. Ona görə də biz burada 10-cu mərtəbədə 3 yuxarı çıxa bilirik, 7 aşağı düşə bilirik. Və bizə nə deyirdi? Deyirdi, qaldırılıbsa, onun hansı mərtəbədə dayanandan dərhal öncə yuxarı yoxsa aşağı istiqamət hərəkət etmək mümkün deyil. Uşaqlar, yuxarı ya da aşağı getdiyin hardan tapa bilmərəm? Mən 10-da. Çünki 10-da həm yuxarı getdim, həm aşağı getdim. Amma qalan bütün yolların hamısında mən bilirdim ki, ancaq bir şey edə bilərəm. Məsələn, yuxarı gedə bilərəm, aşağı gedə bilərəm. 13 və 3-ü qarışdıra bilərsiniz. 13-də ancaq aşağı düşə bilərdik, 3-də ancaq yuxarı çıxa bilərdik. Ona görə də bizim burada doğru cavabımız olacaq 10-cu mərtəbə. Əgər biz 10-cu mərtəbədə olanda, çünki bilmir ki, yuxarı çıxım yoxsa aşağı düşüm. Bu oldu 38-ci sual. Ümidvaram ki, izah hər birinizə aid oldu. İndi növbəti bir suala baxaq. Məsələn, 39. Burada isə deyir ki, 12 mərtəbəli liftinin 2 düyməsi işləyir. Biri 4 mərtəbə yuxarı, digəri 7 mərtəbə aşağı hərəkət edir. Komandaların icrası mümkün olmayanda lift hərəkət etmir. Yenə eyni sualdır. Sadəcə burada mərtəbənin sayı və liftin hərəkəti dəyişdirilib. Bəs nə tələb olunur? Yük liftlə birinci mərtəbədən 4-cü mərtəbəyə mümkün olan ən qısa müddətdə qaldırılıbsa, hansı doğrudur? Yəni uşaqlar, bunu 1-dən 4-ə çıxaraq, sonrasına baxarıq, görək hansı düzdür, hansı səhvdir. Deməli, mən bunu 1-ci mərtəbədən 4-cü mərtəbəyə çıxarmalıyım. Gəlin yazaq burada. 1-ci mərtəbədən başladıq, 1-ci mərtəbə. Bu olsun 1-ci mərtəbəmiz. Və bu nə edirdi? Ya 4 mərtəbə yuxarı çıxır, ya da 7 mərtəbə aşağı düşür. Başqa versiyası yoxdur və maksimumda 12 mərtəbədir. Onda 1-ci mərtəbədən aşağı düşə bilməyəcəyimə görə məcbur 4 mərtəbə yuxarı. Burada oldu nə? Plus 4. Getdim, çıxdım 5-ci mərtəbəyə. Aşağı düşə bilmərəm, o zaman bir dəfə yuxarı, plus 4. Getdim, çıxdım 9-cu mərtəbəyə. 9-a çıxandan sonra artıq yuxarı çıxa bilməz. Uşaqlar, 9 üstə 4, 13 eləyəcək. Bizdə maksimum 12 mərtəbədir. Onda məcbur 7 mərtəbə aşağı düşməliyik. Buradan 7 mərtəbə düşdü aşağı.
Bu deyiləcək ikinci mərtəbə. Mənə lazım idi burada dördüncü mərtəbəyə çıxmaq. İkinci mərtəbədən də aşağı düşə bilməliyik. Məcbur yuxarı çıxırıq. Üstə gəlsin 4 mərtəbə, oldu 6-cı mərtəbə. Yenə aşağı düşə bilmərsiniz çünki 7 çıxsa düşür -1-ə. Bir dənə yuxarı çıxdıq. 4 mərtəbə çıxdıq, oldu 10-cu mərtəbə. Və bizdə burada yenə mən yuxarı çıxa bilmərəm. Çünki yuxarı çıxsam olacaq 14-cü mərtəbə, o da ki yoxdur bizdə. Ona görə məcbur 7 mərtəbə düşürəm aşağı, 7 mərtəbə düşürəm aşağı. Oldu 3-cü mərtəbə. 3-dən də indi aşağı düşə bilmirəm, məcbur yuxarı çıxıram. 4 mərtəbə çıxdı yuxarı. Bu oldu 7-ci mərtəbə. 7-dən aşağı düşə bilmirəm. Bir dənə 4 mərtəbə çıxdım yuxarı, oldu 11. 11-dən artıq yuxarı çıxa bilmərsək yoxdur. Buradan da 7 mərtəbə çıxsaz, 11 çıxılsın 7 neçənci mərtəbə olacaq? Nəhayət 4-cü mərtəbə. Yəni mən nəhayət 4-cü mərtəbə gəlib çıxa biləcəm. Və uşaqlar, burada bizim heç şaxələnmə olmalıdır. Demək olar ki, hər yerdə bir dənə ehtimalım var idi. Görək nə deyir bizə? Hansılar deyir doğrudur. Lift 2 dəfə aşağı istiqamət tərk edilib. Aşağı düşdüyü yerlərə baxaq. Burada düşüb 1 dəfə. Sonra burada düşüb 2 dəfə. Burada düşüb 3 dəfə. Yox, 3 dəfə düşüb, 2 dəfə yox. Bu getdi. Liftin qalxdığı ən yuxarı mərtəbə 11-ci mərtəbə olub. Düzdür uşaqlar, 11-ci mərtəbə. 12-yə mən çıxmadım. Ən yuxarı mərtəbə baxın, burada 11-ci mərtəbə. Bunun cavabı oldu 2. 3-dən yazıb. Lift 6 dəfə yuxarıya çəkilib. Gəlin baxaq. Deməli burada 1, sonra 2, daha sonra 3, 4, 5 və 6. Düzdür, 6 dəfə yuxarıya çəkilib. Daha sonra nə yazıb burada? Daha sonra baxaq. Lift 1-ci mərtəbədən başqa daha 9 mərtəbədə dayanıb. Görək neçə fərqli mərtəbədə dayanıb burada. 9 mərtəbədə. Baxsaq bunu sayısaq deməli 3, 6, 9 mərtəbədə dayanıb. 1-ci mərtəbədən başqa baxın 5-də dayanıb, 9-da, 2-də, 6-da, 10-da, 3-də, 7-də, 11-də, 4-də. Yəni 9 dənə burada mərtəbə dayanıb. Bu da düzdür. 2, 3, 4 oldu. 5-ci liftin dayandığı bütün mərtəbələrin 1-ci mərtəbə daxil olmaq nömrələri cəmi 3-ə qalıqsız bölünür. Hamısının cəmi 3-ə qalıqsız bölünür. Buna baxaq. Bunların nömrələri cəmi toplasaq uşaqlar. Yəni toplayaq görə neçə eləyəcək? 1 üstə 5, 6, üstə 9, 15, 17, 23, 33, 36, 43, 54, 58. Əgər mən səhv toplamadımsa, bu 3-ə bölünmür. Deməli uşaqlar, bu da səhvdir. 5-də çıxdıq. Əgər bunu da çıxsa, düzgün cavabımız olacaq 2, 3, 4. O da oldu A variantı. Növbəti bir dənə sual baxaq. Bunu yekunlaşdıraq bu izahımızı. Burada bəs nə deyir? Burada isə uyğunluq testidir. Bir dənə də bu tipinə baxaq. Qeyd olunub ki, burada 19 mərtəbəli binanın yük liftinin 2 düyməsi işləyir. Bu düymələrdən birinin sıxanda lift 4 mərtəbə yuxarı, digərinin sıxanda 9 mərtəbə aşağı hərəkət edir. Yəni icra mümkün olmayanda bu lift hərəkət eləmir. Bizdən uşaqlar soruşur ki, harda dayandığı dəqiq məlumdur, harda dayandığını bilmirik. Harda dayandığı isə dəqiq məlum, yəni burada dayana bilməzdir. Mümkün deyil. Gəlin baxaq, deməli 19 mərtəbədir. Maksimum 19-a kimi çıxa bilərik. Və burada 2 düyməsi çıxılır. Birini sıxanda 4 mərtəbə yuxarı, o birini sıxanda 9 mərtəbə aşağı. Hardan ara çıxmalıdır? 1-ci mərtəbədən 6-cı mərtəbəyə mümkün olan ən qısa müddətdə. Yəni 1-dən bunu 6-ya çıxarmalıyıq. Yəni çıxaraq görə nə baş verəcək? Prosta bunu burada harda yazaq? Burada yazaq görək nə olacaq. 19 mərtəbədə 4 yuxarı, 9 aşağı düşürük və 1-dən 6-ya çıxmaq lazımdır. Tamam, o zaman mən bir dənə buranı təmizləyim, sonra buna baxaq. Deməli uşaqlar, burada necə fikir verdirsə 4 yuxarı, 9 aşağı düşür. Yəni yuxarı çıxanda plus 4-dür. Bunu burada qeyd eləyək. Aşağı düşəndə 9 mərtəbə çıxır və 19 mərtəbədir. Biz 1-dən 6-ya çıxmalıyıq. 1-dən 6-ya bunu çıxarmalıyıq. Yəni şərtlər baxsaq bunlar qeyd edilmişdir. Gəlin buna əvvəlcə çıxaraq, sonra da şərtlərə baxarıq. Görək hansı məlumdur, hansı məlum deyil. Ona fikir verək. 1-dən çıxmayaqsa 1-dən başladım. Təbii ki, 1-dən aşağı düşə bilmərəm. 1-dən məcbur 4 mərtəbə çıxırsan yuxarı. 1 üstə 4 oldu 5-ci mərtəbə. Daha sonra nə? Biz aşağı düşə bilmərəm də, yenə də 9 mərtəbə düşməliyəm. Bir dənə də 4 çıxdım, oldu 9. 9-dan da aşağı düşə bilmərsiniz. Çünki 9-dan 9 çıxanda 0 düşəcək. Ona görə məcbur bir 4 mərtəbədə çıxırıq. 4 mərtəbə çıxdıq, 13. 13-ə gələndən sonra uşaqlar burada 2 versiyada hərəkət edə bilərsiniz. 13-ə gəldikdən sonra siz aşağıda düşə bilərsiniz, yuxarıda çıxa bilərsiniz. Çünki 13-də mümkün versiya nədir birincisi? 9 mərtəbə aşağı düşərsən, olar 4-cü mərtəbə və ya 4 mərtəbə yuxarı çıxarsan, olar 17-ci mərtəbə. Yəni bunların hər ikisini eləmək mümkündür. İndi 4-dən aşağı düşə bilmərsən, 17-dən yuxarı çıxa bilmərsən. Ona görə də 4-dən məcbur 4 mərtəbə yuxarı çıxırsan, yəni bunun başqa versiyası yoxdur da, ancaq nə edə bilərik burada? 4 mərtəbə yuxarı, oldu 8-ci mərtəbə. 17-dən də yuxarı çıxa bilmərsən, məcbur düşürsən. 9 mərtəbə aşağı, bunu gəlin başqa yerə yazaq. Burada da 9 mərtəbə aşağı düşürsən, çünki çıxma ehtimalın yoxdur. Hər iki halda düşdün 8-ci mərtəbəyə. 8-dən indi aşağı düşə bilmərsən də, çünki 8-dən 9 çıxanda mənfi eləyir. Məcbur yuxarı 4 mərtəbə çıxdın. Oldu 12-ci mərtəbə. İndi 12-dən yenə də yuxarıda çıxmaq olar, aşağıda düşmək olar. Əgər sən 3 mərtəbə, daha sonra 4 mərtəbə çıxsan, düşəcəksən 16-cı mərtəbəyə. Yox, əgər 9 çıxsan, düşəcəksən 3-cü mərtəbəyə. Bəs buradan sonra 16-dan yenə ancaq aşağı düşə bilərsən, 3-dən ancaq yuxarı çıxa bilərsən.
Yəni 16-dan 9 mərtəbə düşdün, oldu 7-ci mərtəbə. 3-dən də 4 mərtəbə çıxıb ola bilərsən 7-ci mərtəbə. Yəni hər iki halda da yenə gəlirsən. Yəni başqa getmə ehtimalın yoxdur. Sadəcə burada şaxələndi. İndi 7-ci mərtəbədəyik biz. 7-dən aşağı düşə bilmərsən, məcbur yuxarı. 4 mərtəbə çıxdı yuxarı. 7 üstə 4 oldu 11-ci mərtəbə. Mən neçənci mərtəbə düşmək lazım idi orada? Bir dəqiqə baxın, 6-cı mərtəbə. O zaman davam etdiririk bunu. Uşaqlar 11-dən də 2 cür davam edə bilərsiniz. Yəni onu aşağıda yazın. 11-ci mərtəbə burada tutaq ki, 11-ci mərtəbə. 11-dən həm yuxarı çıxmaq olar, həm də aşağı. Ya 4 mərtəbə yuxarı çıxırsan olur 15, ya da ki 9 mərtəbə aşağı düşürsən olur 6. İndi mənə burada, daha doğrusu burada 2. Burada indi mənə 6-cı mərtəbəyə çıxmaq lazım idisə, baxın hər iki halda artıq 6-cı mərtəbəyə gəlirəm. Necə? 15-dən yuxarı çıxmaq olmaz, məcbur 9 mərtəbəyə düşürsən. 15-dən 9 mərtəbə düşsən neçənci mərtəbə olur? 6-cı mərtəbə. Və ya 2-dən də aşağı düşə bilmərsən, məcbur yuxarı çıxırsan. 4 mərtəbə çıxırsan, bu da olur 6. Yəni sən orada necə şaxələndirsən, daxildə eyni yerə gəlib çıxmalısan. Yuxarı da getsən, aşağı da getsən, eyni yerə gəlib çıxırsan. Bizdə görə nə deyir indi burada? Yəni mən burada ən qısa addımda belə çata bilərəm 6-cı mərtəbəyə. Deyir ki, orada hansı mərtəbələrdə dayandığı dəqiqdir. Gəlin görə hansılarda dayanıb. Məsələn, hansılar dəqiqdir? Tutaq ki, burada 1-ci mərtəbə, 5, 9 bunlar dəqiqdir. 13 də dəqiqdir. Amma bu 4-də də dayana bilər. 17-də də dayana bilər. Artıq deyə bilmərsən ki, sən 4-dədir yoxsa 17-dədir. Bu artıq dəqiq deyil. Və ya 16 ilə 3. 16 ilə 3 də uşaqlar dəqiq deyil. Hər ikisinə dayana bilər. Nə bilim 15 ilə 2 bu da dəqiq deyil. Hər ikisinə dayana bilər. Gəlin görə nə yazıb indi burada? Dayandığı dəqiqdir. Dayandığı dəqiq olan mərtəbələr. Baxıram orada 14-ü verib. 14, 14, 14. 14 heç ümumiyyətlə dayanmayıb. Əgər mən səhv baxmıramsa 14-cü mərtəbə ümumiyyətlə gəlməyib. Yəni burada dayanmadığı dəqiqdir. Bura getməyib. Oldu bu birinciyə A variantı. Çünki 14-də getməyib. Sonra 17. 17 fikir versəz 17 bizdə buradadır. Yəni həm 4-ə gedə bilər, həm də 17-yə. Burada bilinmir də hansıdır. Hər ikisi ola bilər. O zaman bu dayanmış ola bilər. Dəqiq deyil. Bura B-dir. Sonra 10-cu mərtəbə. 10-cu mərtəbəni axtarırıq burada. 1, 5, 9. 10-cu mərtəbə mən görmürəm. Deməli 10-cu mərtəbəyə getməmişik. O zaman burada olacaq. Dayanmadığı dəqiqdir. C. Növbəti 7-ci mərtəbə. 7-ci mərtəbəyə baxırıq. 7, 7. Uşaqlar 7-də dayandığı dəqiqdir. Çünki hər iki halda 7-yə düşürdü. Bir dənə bura fikir versəz, neynəsəz də bu 16-dan da 3-dən də 7-yə çıxırdı. Burada dayandığı dəqiqdir. Bu oldu D. Və 3-cü mərtəbə hardadır? Uşaqlar 3-cü mərtəbə dayandığı dəqiq deyil. Dayanmış ola bilər. Yəni baxın 3-cü mərtəbə buradadır. 16-ya da çıxa bilərdi. 3-ə də düşə bilər. Yəni burada dəqiq deyil. Ola da bilər, olmaya da bilər. Bu da uyğundur Y variantı. Deməli D, A, C, B. O da hansıdır bizdə? A variantı. Ümidvaram ki, izahlarınız aydındır. Hər birinizə sabahki imtahanda uğurlar arzu edirəm.